İlk dəfə 1996-cı ildə ümumili liderin təşəbbüsü ilə bir araya toplaşan gənclər forum təşkil etdilər. Bu forum o ildən bu illərə kimi davam etdirilir. Amma bu dəfə daha fərqli. Qalib ölkənin, qalib gəncləri və bu qalibiyyətdə rolu olan gənclər kimi toplaşıblar. Forumda ekologiya, biologiya, texnologiya, süni intellekt və digər sahələr üzrə nailiyyət kazanan gənclər iştirak edirdi. Öz sahələrində uğur əldə etməyə səy göstərən gənclərin bir qismi Gənclər Gününün 25 illiyi münasibəti ilə mükafatlandırıldı. Onlar Gənclər və İdman Nazirliyinin İlin Gənci mükafatı ilə təltif olundular. Mükafatı almaq, hisslərimi necə ifadə edeyim bilmirəm, çox xoşdur. Son illərdə deyək, robotexnika sahəsində, mühəndislik sahəsində, eləcə də proqramlaşma sahəsində əməyi keçən mənim kimi gənclər, müəllimlər, təlimçilər, yəni onlar adına alıram bu ödülü. Çox-çox sevincliyəm ki, bu mükafata layiq görülmüşəm. Bir bəstəkar olaraq fəaliyyətim bura kimi çox olub və bundan sonra da xalqıma xidmət etməkdə davamlı şəkildə edəcəyimə söz verirəm. Forum çərçivəsində təşkil olunan iclasda çıxış edən Prezident Administrasiyasının Qeyri-Hökumət Təşkilatlarla İş və Kommunikasiya Şöbəsinin baş məsləhətçisi Sultan Hacıyev vurguladı ki, torpaqlarımızın azad edilməsində gənclərimiz xüsusi rol oynayıb. Vətən müharibəsinin qazisi Vasif Dilavərzadə isə qeyd etdi ki, erməni tapdağı altında olan torpaqları, Qarabağı heç vaxt görməyən gənclər azad etdilər və onlar bu şanlı tarixin bir parçasına çevrildilər. Şəxsən ölkə başçısından belə bir ali mükafatı almaq əlbəttə ki, qürur və fəxr hissidir. Bir gənc olaraq öz yaşıtlarına, gənclərə nə tövsiyə eləyərdin? Yalnız və yalnız vətəni sevmək, özünə inanmaq, gələcəyə doğru inamla baxmaq və tutduğumuz hər bir işə inamla irəliləmək. Forumda püşkatma nəticəsi ilə gənclər paytaxtı seçildi. Beləliklə, 2022-ci ilin gənclər paytaxtı Tovuz gənclərimizin fəaliyyət mərkəzinə çevriləcək. Forumun sonunda gənclər Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət etdilər, xatirəsinə ehtiramlarını bildirdilər. Görkəmli akademik Zərfə Əliyevanın da xatirəsi yad edildi. Sonra Şəhidlər Xiyabanında gənclər ölkəmizin suverenliyi və ərazi bütövlüyü uğrunda canından keçən vətən övladlarının məzarlarını ziyarət etdilər. Röya Qarabağlı, Qəhrəman Məmmədov, ASTV Xəbər.